Başka temadır. Bunu katmak istemiyorum söhbete çünkü bu iki defa gaz, tormoz, neytral attık. İki defa gaz, tormoz, parkovkaya attık. İki defa gaz, tormoz. Ya, o değil. Yazma salam eleyeceğim kardeşim. Millet salam. Hər bir bizi salamlayıram. Sonuncu dəfə xatırlayıram ki, düz bir il bundan qabaq biz Orxan Sabiroğlu ilə sual-cavab videosu çəkmişdik. Həmin o videonun belə deyim, bir ikinci hissəsini çəkəcəyik. Çünki çoxlu suallarımız var. Onlardan ən çoxunu götürmüşəm, ən lazımlılarını belə deyim, götürmüşəm. Əlazı da həmin o sualları ona verəcək. Salam aleykum Orxan qardaş, hoş gördük. Aleykum salam, hoş gəlmişsən Orxan. İzləyicilərimin çoxusu Toyota Prius 20 kuza sürənlər, 30 kuza sürənlər, Honda Civic və Insight sürücüləridir. Onlar üçün biz premium yağı zəhmət olunsa qeyd edərsən ki, hansı yağ daha məsləhətdir, orta segmentin yağını və ən ucuz segmentində, hətta boçka yağı da olsa deyə bilərik, zəhmət olunsa hər birinin yanında qiymətləri ilə bir yerdə. Orxan, deməli, premium yağ, orta sinif yağ, büdcə sinif yağ geniş məfhumdur. Yəni bu bir xeyli vaxt alır bunu danışmağa. Yəni bizim satdığımız məhsullar var, satmadığımız məhsullar var. Ölkədə kifayət qədər, yəni bizim sürücülərimiz zaten yağ satanlara, yağlara biraz şübhə ilə yanaşır adətən. Bu normal bir şeydir. Yəni bizim ən çox bizi yəni verilən suallar bunlar olur. Yağ orijinaldırmı falan. Yəni insanlar zaten yağa şübhə ilə yanaşır. Ümumi olaraq deyim ki, yəni, ölkədə kifayət qədər keyfiyyətli yağ var. Bizim satdığımız və ya satmadığımız fərq etmir. Premium sinif yağlardan öz təklif elədiyimiz yağlar əsasən bizdə Meguin olur, Evralib olur, bir də Total olur. 3 marka əsasən 3 segmentdə. Meguin, Total, Evralib təklif eləyirik. Aha, aydın. Başqa çeşidlərimiz də var. Ən çox istifadə etdiyimiz yağlar bunlardır. Okey. Premium sinif dediyimiz yağlardan. Orta sinif dediyimiz yağ... Yenə deyirəm, bu sinifləndirmə biraz nisbi məsələdir. Yəni bunu uzun uzadı danışmaq lazımdır. Burada əsas biz götürdüyümüz faktor qiymət faktorudur. Yəni qiymətə görə sadəcə sinifləndiririk. Bəli, bəli. Bizdə OPET-dir. Qiyməti çox münasib, amma keyfiyyəti həqiqətən kifayət qədər yüksək olan yağ OPET-i biz seçmişik. Yəni uzun illərdir OPET-lə davam edirik. Bəli. Bu gün də sənin saydığın maşınlara demək olar ən çox istifadə etdiyimiz yağ OPET-dir. OPET. İstər 20 gövdə olsun, istər 30 gövdə olsun. Tək bunlara yox, başqa digər avtomobillərə də ən çox. Biz məsələn bu dəqiqə onu dizel, Sorento-lar, Santa Fe-lər, i30 Seed sinifinə çox istifadə edirik. Eyni zamanda Honda sinifi, yəni 0-20 gedən maşınlara da çox istifadə edirik. Lap ucuz yağ, yəni təəssüf ki, bizdə yoxdur. Nə etmək olar? Əgər bu da 0530-a aiddir. Bəli. Əgər çox şiddətli tələbat olsa, yəni kimsə istəsə ki, tutaq ki, sahibkardır, bir neçə maşını var, qiymət aşağı çəkmək istəyir, lakin keyfiyyətli yağ axtarır. Biz ona OPET-in çəllək variantını təklif edə bilərik. Bəli. Düzdür, hazırda biz ümumiyyətlə çəllək yağları istifadə eləmirik. Əgər elə bir tələbat olsa, kimsə istəsə ki, mənim X-Side avtomobilim var, istəyirəm yağı sizdə dəyişəsiniz, amma OPET də olsun, qiymət də biraz münasib olsun, çəllək təklif edə bilərik. Hal-hazır ki, qiymətlər təxminən deyərdi 20 kuzey üçün, 30 kuzey üçün və Civic-lə Insight-lara. Amma xahiş edirəm, mən özüm necə o yağı dəyişəndə bütün filtrləri dəyişirəm. Yəni istər yağ filtridir, hava filtridir və təbii ki, kondisionerin bu salon filtri dediyimizi dəyişirik. Bax, onların ümumilikdə üçü bir yerdə qiymətlərini deyərdik. Səhv eləməmsə bu yaxınla indi bilməm davam edir yoxsa bir kampaniya var idi. OPET-dən biz keçirdik. Kampaniya zaten bitib. Yəni onu biz uzun müddət saxladıq. Yəni tələbat çox oldu. Bir xeyli müddət onun vaxtını uzatdıq, amma hazırda yəni kampaniya qüvvədə deyil. 20 gövdələr üçün OPET yağ dəyişməsi bütün filtrlər daxil 70 manatdır. 70 manat. Bəli. 4 litr yağ, yağ filtri, hava filtri və salon filtri daxil. Aydındır. 75 manata da 30 gövdələr üçündür, 0-20 yağla. Bütün filtrlər daxil. Civic-lə Insight-da Civic-lə Insight-da 5 manat fərq eləyir. Çünki Civic-in hava filtri, Prius-un hava filtrindən bir qədər qiyməti fərqli olduğuna görə təxminən 80 manat belə deyək. Aydın. Bütün filtrlər daxil Civic və Insight-in yağını dəyişə bilərik. Amma biz 4 litr yağ veririk də, orada 4 litrdən az gedir. Qalıq yağı biz sürücünün özünə təqdim edirik. Aydın. Bəs premium yağların qiymətlərini də deyərdik, eyni qaydada bütün filtrlərlə bir yerdə. Meguin-lə biz 530 təxminən 100 manata başa gəlir 20 gövdə üçün. 530-dan 100 manata yaxın. 0-20 ilə harca 120 manata başa gəlir.
Eyni qaydada da Insight və Civic-ə 0.20, 120 manat civarında edilir. Dual suallardan biri də ən çox bu dönəmlərdə mənə gəlir. Sürətlər qutusunun yağından. Eyni qaydada xahiş edirəm. 20 kuza, 30 kuza Civic-lə də Insight-ın. Dəyişirsinizmi? Dəyişirsinizsə hansı yağlar təfsir olunur və təxminən qiymətlər? Əlbəttə dəyişirik sürətlər qutusu yağını. İstər Toyotalar olsun, istər Hondalar olsun. Onlarda sürət qutusu yağları fərqlidir. Yəni 20 və 30 gövdələr üçün Toyota WS kodunda yağ istifadə olunur sürətlər qutusu üçün. Onun yağ dəyişməsi Meguin-lə 100 manat, Opel-lə 85 manatdır. Həm 20 gövdə, həm 30 gövdə fərq etmir. Hondalarda isə, Honda istər Insight olsun, istər Civic olsun, CVT sürətlər qutusu yağı istifadə edirik. Ən çox istifadə elədiyimiz yağlar Opet və Meguin-dir. Meguin-də litraj biraz fərqlidir, yağın qiyməti biraz bahadır, təxminən 35-40 manat civarındadır. Opet-də isə yağın litri 20 manatdır. Bəli. Təxminən 120 manat Hondaların yağ dəyişməsi edir Opet-lə. Servis xidməti daxil, yağ daxil. Amma Meguin-də onda biraz qalxır. Baş uçdum, aydındır. Təşəkkürlər, minnətdaram. Yay gəlir. Belə bir izləyicimin çox qısa bir sualı var idi ki, yay gələndə 5.30-dan... Yay yağı, qış yağı. Ay, sağ ol, 10.40-a keçək, nə bilim, neçəyə keçək. Bu sual həmişə aktual olub, həmişə bu sualları yay gələndə. İndi deməzdim açığı, artıq sual aktuallığını biraz itirib. Əvvəllər daha çox sürücülərimiz bu sualları verirlər. İndi avtomobillər yeniləndiyi üçün artıq yeni nəsil mühərriklər gəldiyi üçün bu suallara çox da yer verilmir. Çünki artıq bir çox mühərrikdə motor üstündə sərt tələb qeyd olunur. Bəli, yəni, oradan qırağa çıxmaq mümkün deyil. Amma yenə də onlar çıxırlar. Yox, olur bəli, əlbəttə ki. Biz... Sən maşınıma 5.40 töksə gedəcək. Rəsmi servislərin birində, ad çəkmirəm, 0.20 tələb olunan avtomobilə 5.30-5.40 yağı istifadə olunur. Yəni günümüzdə də, bu dəqiqədə. Bəli, bu dəqiqədə istifadə edirlər. Yəni bu həmişə olub, bu olacaq da, yəni buna biz bir ortaya çıxıb biz bu sektoru düzəldəcəyik deyə bir şey demək absurd bir şeydir, mümkün deyil. Bacardığımız qədər öz müştərilərimizə deyə bilərik ki, yəni belə bir şey yoxdur. Mühərrikdə tələb nədirsə daimi şəkildə də onunla davam olunmalıdır, yəni onda istifadə olunmalıdır. Bəzən necə olur? Avtomobilin əvvəlki qulluğu düzgün olmur, düzgün həyata keçirilmir. Məsələn, 0.20 gedən avtomobilə uzun müddət 5.30 yağ istifadə olunur. Məsələn, Toyota Prius 30 gövdələrə hazırda 5.30 tökən sürücülər var. Mühərrik yağ azaltdığına görə, hansı ki bu olmaz, normal deyil. 5.30 ilə işləyən, uzun müddət işləyən mühərrikə biz birdən-birə 0.20 yağ artıq tökə bilmərik. Yəni bu gedmir, elə də davam edir. Yəni bu artıq tələbdən kənara çıxmaq deməkdir. Ümumi isə yay yağı, qış yağı deyə bir anlayış yoxdur, yəni olmamalıdır. Mühərrik yağında elə bir şey yoxdur. Aydın. Sərt iqlimlərdə, çox sərt iqlimlərdə, məsələn, Sibirdə mənfi 50 dərəcədə və yaxud nə bilim, müsbət 50 dərəcə temperaturda biz bunun söhbətini eləyə bilərik. Aha. Ki biz, məsələn, mənfi 50 dərəcə şaxta olan bir yerdə mühərrik istəsək də 5-40 yağ tökə bilmərik. Yağ olmazaq çünki. Artıq biz sıfıra düşməliyik. Bu, amma yenə deyim ki, çox sərt iqlimlərə aid bir şeydir. Aydın. Azərbaycan kimi ölkələrdə bu söhbət aktual deyil. Sonuncu dəfə mən gördüm ki, filtrlərə aid çox gözəl fikirlər səsləndirmişdim. Filtrlərə aid münasibətin necədir? Ümumiyyətlə, bu barədə zəhmət olmasa qısaca bir şərh bildirərdi. Çünki filtrlərdə az önəm daşımır. Mühərrik yağı qədər vacibdir. Sürücülər adətən ən bahalı yağ alırlar, amma yağ filtrinə o qədər də önəm vermirlər. Filtrdə yağ qədər çox vacib bir şeydir mühərrik üçün, əsasən yağ filtri. Maksimum dərəcədə keyfiyyətli filtrdən istifadə olunmalıdır. Yəni, necə motora pis yağ tökmək istəmiriksə, onu özümüzə rəva bilmiriksə, eyni qaydada da sürücü olaraq motora pis filtri qoymamaqda özümüzə rəva bilməməliyik, qoymalı. Yəni, filtr çox vacib məsələdir, istənilən avtomobildə. Düzdür, Prius 20 gövdələrdə, 30 gövdələrdə bu çox böyük problemlər yaratmır. Adətən insanlar daha ucuz filtrə yönəlirlər. Məbləğin onsuz da çox az olmağına fikir verirlər əksər sürücülər ki, qiymət az olsun, amma nəticə etibarilə vacib bir məsələdir yağ filtri. Məsələn, filtrdə, Prius-da 20 gövdədə ucuz filtr istifadə eləyə bilərik bəlkə də haradasa bir sıxıntı yaratmır, amma başqa digər mühərriklərdə biz ucuz filtrdən çox böyük fəsad yaşaya bilərik. Ona görə filtr çox önəmli məsələdir. İstənilən avtomobildə yağ filtrinə, xüsusən də yağ filtrinə önəmli. Salon filtri kondisioner üçün olan salon filtri, salon havalandırılması üçün olan filtrə biz
ən bahalı filtrdən istifadə edə bilmərik. Onun bizə hər hansı bir fəsadı yoxdur. Maksimum ciyərlərimizə toz gedəcək. Amma mühərrik mühərriklə zarafat eləmək olmaz. Vay, aydın, başa düşdüm. Qardaş, bu maşına ən çox 29-30 kuzalardan söhbət edir. Bu yağı tökdüm, yağ azalma vermədi, bunu tökdüm, yağ azaldı, bu daha çox yağ azaldı. İnandırım, ən çox verilən suallardan biri bu yağ azalmanın ətrafında fırlanır. Gedir, gəlir, gedir. Yenə də eyni suallar. Bu yağ azalmaqla bağlı bir bu necə deyirlər yağ aləmində söz sahibi kimi deyim də zəhmət olmasa bu barədə həm maarifləndirici, həm də bir çıxış yolunu da belə deyim. Orxan, 20 və 30 gövdələrdə yağ azalma məsələsi, yəni artıq qəbul olmuş bir halda, yəni bunun mühərrik yığılmalıdır. Ha, bir mənalı şəkildə. Yəni elə bir şey yoxdur ki, 2 litr yağ azaldan avtomobilə, 1 litr yağ azaldan avtomobilə hər hansı bir yağ tökək və biz deyək ki, bu yağ azalmayacaq, belə bir şey yoxdur, hər şey dəyişəcək. Yəni elə bir şey yoxdur. Avtomobillər, yəni 20 və 30 gövdələr qədər Azərbaycanda sürülən maşın yoxdur. Yəni digər maşınlar bir aya 5000 km yol sürülürsə, bu avtomobillər 15000, 10000 km yol sürülür. Müəssisə var, istismar müddəti çox tez başa çatır. Bəli. Mühərriklər yağ azaldır. Mühərrikin hər bir detalın ömrü var da, yəni bu ömürlük deyə bir şey yoxdur. Orada kipkəcilər var, üzgüklər var filan, onlar gedir. Bəli. Yəni yağ azalır. Bir yağı tökdüm, 1 litr azaldı, bir yağı tökdüm, 2 litr azaldı, ola bilər. Yağların tərkibi fərqlidir. Yəni hər yağın özünün öz xüsusiyyətləri var, elə yağ var, orada yuyuculuq qabiliyyəti daha çoxdur, daha çox itki gedir, elə yağ var, ümumiyyətlə tərkibi fərqlidir, elə yağ var, yanır, buxarlanır, yoxa çıxır. Zəif bir yağlı. Öz söz və qüvvət ən çox da lap bahalı yağlar olur. Abi. Bəli, bəli. Məsələn, mühərrik yağ azaldan avtomobillərə, əksər avtomobillərə çox bahalı yağ verəndə azalma daha çox alır. Aha. Çünki o yağların yuyuculuğu filan daha çox olduğuna görə daha çox itkiyə gedir. 20 və 30 gövdələrdə əsasən bizim praktikamızda olub bəzən belə şeylər qatqılar vasitəsilə bir az yağ azalmanı aşağı çəkə bilərik. Məsələn, 2 litr yağ azalan avtomobili 1 litrə salmaq və ya litr azaldanı yarı litrə salmaq. 100% yağ azalmanı qarşısını almaq deyə bir şey yox. Sadəcə olaraq qatqılar var. O qatqılar vasitəsilə istifadə edib yağ dəyişmədə yeni yağın üzərinə tökərkən nisbətən aşağı salmaq mümkündür yağ azalmanı. Aydın. Ha, olur. Bəli, o, hansı qatqılar? Yəni adi... Bəli, Vince brendinin mühərrik üçün olan qatqısı var. O qatqı vasitəsilə istəsən onu sənin maşınında yağ dəyişmə zamanı edə bilərik. Elə indi bu. Bəli, elə indi sənin maşında yağ dəyişmə zamanı. Yoxlaya bilərik. Nəticəsini də paylaşarsan. Bunu səndən heç vaxt çəkməmişik, amma bir çox bizim daimi müştərilər də bunu eləmişik. Nisbətən azalıb yağ azalma. Və burada bir şey də qeyd edeyim. Bu üzr istəyirəm. Bu əvvəlcədən tökmək lazım yoxsa yağ dəyişmədən sonra? Yeni yağın üzərinə. Fərqi yox. Yeni yağın üzərinə. Yeni yağın üzərinə. Fərqi yoxdur əvvəl və ya sonra. Bir şey də qeyd edeyim. Mühərrik yuyucu qatqılar vasitəsilə yağ azalmanı bir az da azaltmaq mümkündür. Motor flaş dediyimiz qatqılar var. Yəni yəqin ki bilirsən, köhnə yağın üzərinə tökülür və mühərrik yuyulur 10 dəqiqə, 15 dəqiqə işləyir baxırıq yerə. O qatqılar vasitəsilə də dəfələrlə şahid olmuşuq. Mühərrik yağı dəyişən zamanından istifadə eləmişik. Mühərrik yağ azaldan avtomobillərdə azalma aşağı düşür. Düşür aşağı. Bəli, nisbətən aşağı düşür. Amma o da biraz, yenə deyim, hər maşına istifadə eləmək olmaz. Mütləq şəkildə mühərrikə baxış keçirilməlidir, təmiz mühərriklərdə istifadə olunmalıdır. Yəni, çox içi-çirkli mühərriklərdə filan istifadə olmaq məsləhət deyil. Usta məsləhətli, yəni sürücülərimizə də kimsə eləmək istəyirsə, bunu öz ustalarının nəzarətində həyata keçirmələri məsləhət görünür. Görünür, aydındır. İstəsən o bayaq dediyim qatqını sənin avtomobilində yoxlaya bilərik, əlavə edərik. Minnətdaram. Yoxlayaram. Çəkərsən, açığı, paylaşarsan. Mənim üçün də maraqlı gəldi. Çünki heç vaxt, açığı, bugünə kimi heç vaxt qatqılarla, ümumiyyətlə, yəni qatqı tökmüşəm maşına açıq. Yəni çox az müddətdə olub, o da ən çox aqdan qaldırılır. Yanacaq qatqıları necə yanacaq üçün, Orxan, yəni istifadə olunursa, mühərrik üçün də qatqılar var. Dünya brendləri, yəni mühərrik qatqıları istehsal edirlər və dünyanın hər yerində bu istifadə olunur. Aha. Biz adətən sürücülər qatqılara biraz səthi yanaşırlar, amma yəni qatqılar vasitəsilə bir çox problemi həll etmək mümkündür. Mümkündür. Burada əsas məsələ yenə deyirəm, doğru qatqı və doğru təyinat eyni zamanda usta nəzarətində.
Yəni, bəzi qatıqları kör-körənə istifadə eləməklə fəsad da yaratmaq mümkündür. Mənim indi mühərrikim bir neçə, yəni izləyicilərim bilər də, mən neçə vaxtdır ki, OPET-dən istifadə edirəm. Bəli. Belə vizual olaraq baxıb bilmək olar ki, normal. Vizual olaraq baxmaq da mümkündür, bir endoskop kamera ilə baxmaq da mümkündür. Aha. Mühərrikin daxilinə, kamera ilə, bəli, bəli, əlbəttə ki, var. Mühərrikin daxilində baxış keçirilir, təmiz olsa, məsələn, flash da istifadə eləmək olar. Eyni zamanda, bayaq dediyim, friksiyon qatqısından da istifadə eləmək mümkündür. Yağ azalmanı nisbətən azaltmaq. Yox, yox, açığı mənim üçün də maraqlı gəldi. Heç vaxt istifadə eləməmişəm. Hal-hazırda biz motor flashdan istifadə edəcəyik. Flushdur, flashdır. Bir 15 dəqiqə bizim mühərrikimiz, düzdür, müəllim, bu ilə işləyəcək. 15 dəqiqə işləyəndən sonra sonra yağı dəyişsək, ikinci qatqımız var, onu tökəcək maşına. Bu, ərə bil ki, mühərriki yurda, promovaniyə, belə deyim. Yur. Bəsə bir dənə o var ki, əzlərim. Bilirsiniz ki, Toyota Prius xotlayandan sonra sönürdü, 30 saniyə sonra yayda. Ona görə mən indi bunu avarini rejimə salmalıyam ki, ayağımı qazdan çəkim. Yoxsa 15 dəqiqə mən gəli ayaqlarımı qazda saxlayım ki, bu mühərrik işləsin. Bu başqa temadır. Bunu qatmaq istəmirəm söhbətə. Çünki bu 2 dəfə qaz, tormoz, neytralı atdıq. 2 dəfə qaz, tormoz, parkovkaya atdıq. 2 dəfə qaz, tormoz. Ya, o deyil. Yadıma salam eləyəcəm, qarəcə. Deməli, dostlar, 15 dəqiqə vaxt keçdi. Bayaqları flushla, belə deyim də, flushla təmizlətdir. Flushdur, flushdur, bilməm nə idadır. Qarəcə, onu təmizlədik. İndi ikinci qatqını tökürük. Bu artıq yağ yemənin qarşısını qismən də olsa azaltmalıdır. Təbii ki, bu barədə artıq məlumatdır. Mənim növbəti videolarımda siz əldə eləyəcəksiniz. O yüzdən nə eləmək lazımdır? Kanala abunə olmaq lazımdır. Gəlin, göstərim sizə bunu. Qiymətini hal-hazırda siz aşağıda görürsünüz. Bayaqki məhsulun qiyməti də bayaq gördünüz, indi dediyim 15 manat idi. Amma indi bunun da aşağıda qiymətini görürsünüz hal-hazırda. Dövlət sirrini demək olmaz. Bəs salam dostlar. Burada videonu artıq biz yekunlaşdırırıq. Dediyim kimi, bu barədə məlumatı mən vaxtaşırı məlumat verəcəm. Həm TikTok hesabımda, həm Instagramda, həm YouTube-da. Qısaca da bu mövzuya toxunacam. Bəs salam. Minnətdarım Orxan. Yəni, sonuncu dəfə biz belə bir videonu bayaqları YouTube kanalımda baxdım. 11 ay bundan qabaq. Bir çeyli müddət. Mən suallara cavab veririk. Bir il artıq üstündən keçib. Bu elə mövzudur ki, daima yenilənir, yenilənir. Həqiqətən də... Çünki əvvəlki, başda sözü kəsəm, əvvəlki sürücülər bir videoya baxdılar. Okey, amma yeni avtomobil alanlar da vardı. Yəni artıq bu suallar onlar da təzədən bir də verməyə başlayır yeni sualları. Çünki adam özünə yeni avtomobil alır, o da təzədən soruşur. Sonra bir müddətdən sonra yenə avtomobil alanlar yenə bu sualları verəcəklər. Ta ki, tam olaraq maariflənmə gedənə qədər. Düz, düz mənim. Çox sağ ol, minnətdarım. Tam ətraflı şəkildə həm mən bilmədiyim məqamlar vardı, həm izləyicilərimizi maksimum dərəcədə maarifləndirməyə çalışdıq. Minnətdarım tam ətraflı məlumat verdiyinə görə. Əlavə olaraq, dostlar, deyim ki, hal-hazırda mən indikator avtodayam, əlaqə nömrələrini burada görürsünüz. Birbaşa kimin nə sualı varsa, birbaşa Orxan qardaşına, Orxan usta deməyim, xoşu gəlmir usta deyəndə ona, Orxan Sabiroğlu ilə birbaşa... Niyə onu deyim? Çünki bəzən səhv anlaşım olur. Yəni, ustalıq çox böyük bir peşədir. Yəni, Azərbaycanda çox peşəkar ustalar var. Yəni, mən özümə usta desəm, biraz ayıb olar. Ona görə, yəni, məsələ odur, başqa bir şey deyil. Aydındır, aydındır. Bax, deməli, gördüyünüz bu nömrə ilə birbaşa əlaqə saxlaya bilərsiniz və nə suallarınız varsa birbaşa özünüz verə bilərsiniz. Qeyd edeyim ki, indikator avto Montində yerləşir və Waze-də indikator avto yazsaz, birbaşa bura sizi gətirib çıxardacaq. Çox sağ ol, Məhəmməzim. Buyur, Orxan. Minnətdaram. Xoş olun. İnşallah növbəti videolarda kiminsə əlavə nəsə sualı varsa şərh bölməsindədir, bildirə bilər. Yenidən bir müddətdən sonra biz bu cür videolar çəkməyə də davam edəcək. Həmin o sualları da növbəti videolarda görə bilərsiniz. Sağ olun, salamat qalın. Sağ olun. İnşallah növbəti videolarda görüşərik.